Əfsuslar olsun ki, son günlərdə və müharibədən sonra azad edilmiş torpaqlarda bədbəxt hadisələr baş verir. Mən Azərbaycan vətəndaşlarına müraciət etmək istəyirəm, onlardan xahiş edirəm ki, onlar icazəsiz, qanunsuz, azad edilmiş torpaqlara getməsinlər. Mən insanların bu addımlarını bir tərəfdən başa düşərək ki, onlar uzun illər vətən xəsrəti ilə yaşamışdılar. Hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpağına, doğma kəndinə qayıtmaq istəyir. Ancaq xahiş edirəm ki, gözləsinlər. Bir qədər gözləsinlər ki, minalardan təmizləmə işləri başa çatsın. Çünki bu böyük təhlükədir. Həm piyadalara, həm avtomobillərə böyük təhlükədir. Və müharibədən sonra bir neçə belə bədbəxt hadisə olub, insanlar həlak olub, yaralanıb və eyni zamanda postlarda dayanan əməkdaşlar da daha da ciddi nəzarət işlərini təşkil etməlidir ki, azad edilmiş torpaqlara qanunsuz, icazəsiz gedişə son qoyulsun.